بسم الله الرحمن الرحيم. الحمد لله والصلاة والسلام الأتمان الأكملان على خير خلق الله وعلى آله وصحبه ومن والاه. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم لا سهل إلا ما جعلته سهلا وأنت تجعل الحزن إذا شئت سهلا. أسأل الله العظيم رب العرش الكريم الإخلاص والقبول فيما نفعه ونقول أمين وبعد. ويندى Qiyamul Leyl istər olsun, istər vitir və buna oxşar, hamısının babı, fəsli salatu tatavvu' fəslinə daxil olur, yəni nafilə ibadətlər. Və Vəciz kitabından biraz ayrı digər kitablara keçirik. Yenə də Sahih Fiqh-i Sünnə və Təvzihül Məzahibül Əimmə li Əbu Malik Kəmal ibn Seyyid Səlim. Və görək burada tatavvu babında nələr qeyd edir. Əvvəlcə tərifini gətir. Ta'rifuha at-tatavvu fil asl fi'lut ta'a. Tərifini gətirir, deyir ki, o, itaətlə məşğul olmaq deməkdir. Tatavvu' itaətlə məşğul olmaq deməkdir. Və sara fi şər'i məxsusən bi ta'ati qeyri vacibə. Şəriətimizdə isə tatavvu' vacibin qırağında olan taətlərə aid edilir. Vacibin qırağında olan taətlərə aid edilir. Yəni nafilələr. İstər orucu olsun, istər namaz olsun. Və salatu tatavvu' hiyə mə zədət alə salavatil məfruza. Belə ki, tatavvu' namazı, yəni bu tatavvu' sözünü qəsdən mən təkrar edirəm ki, hətta biləsiniz ki, onun əsl adı tatavvu'. Tatavvu' yəni nafilə, ibadətləri, 5 farz namazın qırağında olan ibadətlər, nə varsa hamısı tatavvu' sayılır. Hətta müəkkəd olsa, qeyri-müəkkəd olsa, hətta vitr olsa, hətta duha olsa, hətta rahatib sünnətlər olsa, qayda götürün, ümumən, 5 farz namazın qırağında nə varsa, avtomatik bir şəkildə hamısı tatavvu' hökmündə sayılır. Aydındır. Dəliliniz nədir? Li qavli nəbi sallallahu aleyhi və səlləmə xinə suilə anil İsləm. Dəlil, Allah Rəsulü sallallahu aleyhi və səlləmdən İslam haqqında soruşulanda belə dedi. Xamsu salavatin fil yəmmi və leylə. İslam haqqında soruşanda deyir ki, gündə 5 namaz qılmaq və gecədə də onun nəsibi var, o da ki, gecə namazları kimi məqrib, işə, süb. Yəni, gün ərzində 5 namaz qılmaq. Sonra ondan soruşan insan belə bir şey soruşur. Həl aleyyə qayruhə? Ey Allahın Rəsulü, bundan başqasını Allah mənim boynuma yazıb, yəni 5 namazdan əlavə bir namazlar məndən soruşulacaq. Qalə lə, dedi, xeyr, illə ən tətavvə', yalnız əgər nafilə edərsənsə. Bu hədis səhihdir, keçən dərslərdə götürdük və məstərdir bizim babımızda, ümdə sayılır, hətta bəzi uləma deyir ki, vitir belə vacib deyil. Aydındır, çünki hədis 5 namazı çıxartdı, 6 namazı yox. Və 5 namazın qırağında nə varsa, müəkkəd olsun, qeyri-müəkkəd olsun, mutlaq olsun, müqayyid olsun, aydındır. Fəzilətindən asılı olmadan, dərəcəsindən asılı olmadan tatavvu' avtomatik nafilə hökmündə sayılır. Hətta vitr. Əhəmiyyətü salatı tatavvu'. Tatavvu' nafilə namazlarının əhəmiyyəti. Bilmək lazımdır ki, namaz əməllərin ən xeyirlilərindəndir. Necə ki, as-salat afdalul ibadatil bədən. Necə ki, namaz bədənin icra etdiyi ən gözəl əməllərdəndir. Namaz bədənin icra etdiyi ən gözəl əməllərdəndir. Və qulun Rəbbinə yaxınlaşdırdığı ən xeyir əməllərdəndir. Və bu haqda Allah Rəsulü sallallahu aleyhi ve sellem hədisində Ənə xeyr ə'məlikumus salah. Uzun hədisin əş-şahid olan yerinə gətirəmsə və sizin ən xeyirli əməllərinizdən də namazdır, deyir. Bu hədisdə İbn-i Batta sahih görür bu hədisi, həmçə İbn-i Maca bunu gətirir. Və bu hədis bir çox yollarla rivayət olunub, ümumi qolları ilə səhihdir. Ədindir. Həmçinin əhəmiyyətli olan cəhətindən də biri, Ərif'ətü fil cənnəti bi kəsrəti tatavvu'. Çoxlu nafilələrə qapanmaq, yaxşı mənada, yəni nafilələri artırmaq, istər oruclar olsun, istər namazlar olsun, istər nə olursa olsun nafilə namazlarından, ibadətlərindən. Misal üçün, hətta umra nafilə ola bilər. Necə?
bir dəfə ümrəni yerinə yetirən vacib yerinə yetirdi. Bundan sonra nafilə hükmündədir, aydındır. Hər hansı bir nafilə haqqında nə edir? O insanın cənnətdəki dərəcələrinin qalxmasına səbəb olur. An Rabi'a ibn Malikin el-Əslemi qala qala Rasulü sallallahu aleyhi və səlləmə. Səl. Fəqultu, əsəluka murafəqətəkə fil-cənnə. Rabi'a ibn Malik el-Əslemi, ey Allahın Rasulü, o da dedi ki, soruş. Səl. Deyir ki, soruş, səl. Dedi ki, ey Allahın Rasulü, istəyim budur ki, cənnətdə sənin qonşun olum. Sənin sahibin olum cənnətdə. Yəni, səninlə bərabər dost olum, səninlə bərabər olum cənnətdə. Musahabə, murafəqə. Fəqalə, əvə qayru zəlik, bəlkə başqa şey istəyəsən. Qultu huvə zək, xeyr, ancaq bunu istəyirəm. Qalə, fəəinni alə nəfsikə, bi kəsrati sücud, o zaman mənə kümeylə. Bol-bol səcdələr etməklə, yəni bol-bol nafələlər qılmaqla. Adi səcdələrin söhbəti getmir. Məhz burada səcdə namaz nəzərdə tutulur. Niyə görə? Bu, ərəb dilinin usuludur, qardaşlar. Ərəb dilinin lüğətində usuludur. Hər hansı bir məşhur əməlin bir hissəsini zikr eləməklə əməlin bütövlüyünə müraciət eləmək. Zikru cüz'in, zikru bə'din likul. Usul qaydasında da, ərəb dilində. Misal üçün, bu hədisdəki misal kimi, mənə kömək et bol-bol səcdələrinlə. Yəni, səcdə burada namaz nəzərdə tutulur. Ərəb dilinin üslubundadır. Namazı səcdə ilə adlandırırlar və təkcə ruku ilə namazı adlandırırlar. Yəni bol-bol namaz qılmaqla, yəni tatavvu babını açmaqla, nafilələrə çoxaltmaqla bu şeydə özün özünə kömək etmiş olacaqsan və mənim murafəqətimə, yəni cənnətdə mənimlə dost olmağıma, birlikdə olmağına səbəb olacaqsan mənasına gəlir. Axracəhul Müslim, hədis Müslimdədir. O Nəsai və Əbu Davud və Əhməd. Hədis səhihdir, elhamdülillah. Və bunun fəzilətlərindən, əhəmiyyətlərindən də biri. Fi hədisi Thəubən, ənəhu səələ Rasulallahi sallallahu aleyhi ve sellem. An amelin yudxilhul cənnə, fəqalə aleykə bi kəsrati sucud. Thəubənin hədisində Allah ondan razı olsun. Allah Rasulü sallallahu aleyhi ve sellemdən, ey Allahın Rasulü, məni cənnətə daxil edən əməllərdən xəbər verdilikdə, dedi ki, bol-bol səcdələr et yerinə, bol-bol namazlar qıl. Fa innaka la tasjudu lillahi sajdatan illa rafa'aka Allahu biha daraja. Çünki sənin Rəbbinə qıldığın hər bir səcdə, yəni hər etdiyin namaz Rəbbin qatında nə edir? Sənin dərəcənin qalxmasına səbəb olur. Va hutta anka biha al-xati'a. Və Rəbbin bu namaz ilə sənin həm dərəcəni qaldırır, həm də xatanı, yəni günahını silir. Hədisin də Müslimin hədisidir, hədis səhihdir. Cibrun naqsi fil fəraiz. Həmçinin tatavvu babının fəzilətlərindən və əhəmiyyətlərindən də biri cibrun naqs. Naqislikləri doldurmaqla məşğuldur tatavvu baba. Necə ki, qiyamət günü gətirilən insanın ilk soruşulduğu məsələ qan məsələsi olacaq, kimi öldürmüsən. Və ilk soruşulduğu əməl də namaz olacaq. Aydındır. Əgər namazları yerində deyilsə, o zaman nə baş verəcək? Bu hədisə baxaq. Ammar ibn Yasarın hədisində deyir ki, sizdən biriniz namazdan çıxanda ya namazın 10 qatını alar, ya 9-da birini, ya 8-də birini, ya 7-də birini, ya 6-də birini, ya 5-də birini, ya 4-də birini, ya 3-də birini, ya da namazdan yarısı qalar. Təsəvvürləyin, bəs bizdən birimiz necə, əgər sahabədə belə bir şey ola bilərdisə? Allah qorusun, bizdən birimiz namaza bəlkə də girir, namazdan heç nə qalmır. Fikiri sədələk ticarət mərkəzində, görəsən mal havaq gələcək, havaq gedəcək, nə qədər vuracaq və s. Və bu, namazın xuşusu olmamaqlıq səbəbi ilə namazdan şeytan yavaş-yavaş insanın savlarını uğruyor. Fəqəd şüriətü salatu tatavu litəkunə cibran və təkmilən limə qad yəqa fil fəraiz. Tatavu babının şəriətdə bu qapının açılma səbəblərindən də biri məhz boşluqları və naqis olan fərzləri doldurmaq idi. Buna misal, Əvvələ mə yuhasibu nəsu bihi yəvməl qiyamə min ə'mərihim salə. İnsanların qiyamət günü ilk mühasibə edildiyi əməl namaz olacaqdır. Namaz olacaqdır və Rəbbi mələklərdən soruşacaq. Baxmayaq ki, Rəbbi soruşduğu şeyi bilsə də, deyəcək ki, unduru fi salati abdi. Ey mələklərim, qulumun namazına baxın.
Ətəmməhə əmnəzə nəqəsəhə. Qulum namazını tam mı bir şəkildə əda etmişdir, yoxsa naqistər? Fə in kənət təəmmətən kutibət ləhu təəmmə. Əgər namazı tamdırsa, subhanallah, əgər namazı tamdırsa, o zaman tam bir namaz şəklində qəbul edilər, yazılar. Və in kənən qasəhə minhə şeyən qalın, duru həllil abdi minə tətavu. Əgər namazı naqistirsə, o zaman mələklərə deyilər ki, Rəbbi deyilər ki, mələklərə, baxın qulumun tətavu, yəni nafilələrindən nəyi var? Fə in kən ləhu tətavu, qalə ətimmu li abdi fəridatəhu min tətavu'i. Əgər onun nafilələri varsa, deyilər ki, qulumun fərzlərinin boş olan yerlərini, naqis olan yerlərini nafilələri ilə tamamlayın, sonra onun əməli qaldırlar. Hədis bir çox qollarla rivayət olunub və bütün bu qolları şahidləri yığmaqla hədis səhih hökmünə qalxır. Aydındır. Baxın, qardaşlar, burada gözəl bir tənbih var bəzi insanların vitr namazı tərk eləmək olar sualına gələndə. Söhbət şəriə hökmündən getmir ki, olar, olmaz. Qiyamət günü həmin insan gəlsə və onun heç bir nafilə namazı yoxdur. Çünki fetva düz idi. Vitr vacib deyilsə və insan bunu götürdü və əməl elədi və heç bir nafiləyəni əda etmədi, qorumadı. Şübhəsiz ki, o namazları naqisdir, fərz namazları. Nə ilə dolduracaq onları? Buna bir məsələyə diqqət etmək lazımdır. Alə kulli həl, aqsamus salatı tatavvu. Tatavvu, yəni nafilə namazların qismləri, iki qismdir. Mutlaq və nə? Müqəyyət. Tatavvu mutlaq, mütləq olan tatavvu, mütləq olan nafilələr. Və huvəl-ləzi ilə səbəbələ. Hansı namazlar, hansı ibadətlər, tatavvu, nafilələr mütləq sayılır? Onlardır ki, heç bir səbəbi yoxdur. Yəni, birləşən yeri yoxdur. Misal üçün, insan durduğu yerdə qalxdı, iki rəkət namaz qıldı. Bu tatavvu, nafilədir, mütləqdir. Boş vaxtlarında qalxır namazlar qılır. Mütləqdir, tatavvu, aydındır, birləşən yeri yoxdur. Çünki bundan da əlavə tatavvular var, ratib tatavvular, əzandan sonra, zöhürdən sonra misal üçün. Sübhdən sonra. Bunlar da tatavvudur. Ancaq nədir? Müqayyətdir. Mutlaq nədir? Mütləq olaraq aydındır. Tatavvu, o tatavvu namazlar ki, səbəbsizdir. İnsan qalxdığı yerdə iki rəkət namaz qıldı. Necə ki, bayaqki hədislərdə bol-bol səcdələr etməklə mənə kömək etdi. Və lə ədədə rəkaatil vəxidət minhə. Və həmçin bu tatavvu namazının rəkatları məhdud deyil. Digər namazlarına fərqli olaraq, misal üçün, zöhrün sünnəti ya 2-dir, ya 4-dür. Orada elə deyir, 2 qıl, 2 qıl, sonra 2 qıl. Aydındır. Həmçin tatavvu, mutlaq tatavvunun fərqlərindən də biri, ixtiyarı var ədədi niyyət eləməyə də, niyyət etməsi də olar. Misal üçün, niyyət elədi, 2 rəkat qıldı, sonra niyyət elədi, 2 rəkat qıldı, sonra elədi, niyyət elədi, qıldı, qıldı, sonra diyandı. Aydındır. Yəni, sonra artırmadı namazı, caizdir. Ancaq digər tatavvullar belə deyil, axa. Misal üçün, tatavu namazı qılır, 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 qılır və mütləq axırı təşəhhüdlə qutarmalıdır. Çünki tatavunun axırıncı təşəhhüdü rukun sayılır. Bu tatavu əgər gecə vaxtıdırsa, vitir niyyətinə döndərə bilər, onda tək qılır, tək qutarır. Adi vaxtlarda isə cütləşdirib son axırıncı rəkatına təşəhhüd oxumaqla namazdan çıxa bilər. Hətta bəzi alimlər deyir ki, tatavu namazları 4 rəkatla qılmaq olar ortasındakı təşəhhüdü qaldırmaq şərti ilə. Bir dəfə təşəhhüdlə kifayətlənməklə aydındır, bəzən bunu eləmək olar. Fa'an Əbi Zərrin ənəhu sallə ədədən kəsirən fələmmə səlləmə qalə ləhul Əhnəf İbn Qeyz Həl tədri ənsarafta alə şəf'in əm alə vütür? Əbi Zərr, Allah ondan razı olsun, radiyallahu anhu arda namazlar qılırdı. Sonra salam verəndə Əhnəf İbn Qeyz ona dedi ki, sən axırını cüt qutardın, yoxsa tək? Dedi ki, bilməsəm də cüt qutardım axırını, yoxsa tək? Allah bildi. Xəlilim Əbil Qasimdən, sallallahu aleyhi səlləmdən belə işitmişəm. Mə min əbdin yəscudu lillahi səcdətən illə rafa'ahu allahu bihə dərəcə və xutta anhu bihə xatiyyətən. Xəlilim Əbil Qasim sallallahu aleyhi ve sellem belə buyurur. Hər hansı bir bəndə Rəbbinə səcdə edərkən, Rəbbi onun dərəcəsini qaldırar və onun günahını silər.
Hədis İmam Əhmədin hədisidir, səhihdir. Həmçin Abdurrazzaq, həmçin Bazzar, həmçin Beyhaqi. Hədis səhihdir. Yəni, burada söhbət nədən gedir? Mutlaq tatavva. Yəni, ratib deyil, müqayyət deyil. Hər hansı bir namazdır, aydındır. Sanki sahabənin bu əməli göstərir ki, mutlaq olan tatavvada rəkat şərt deyil. Gecə namazlarındadırsa, axırını tək tutara bilər. Onda vitrə niyyət eləyir namazın içindəykən. Caizdir. Nafilə qılırdı, qılırdı, sonra yoruldu. Axırıncısını vitrə niyyət elədi. Əgər şey, günorta namazlarındadırsa, cüt-cüt qılır, aydındır və ilə axır. Sonra şeyh gətirir, mətə yetəşəhhəd. Nə zaman təşahüd edir? Deyir ki, tatavu namazı neçə rəkat qılırsansa, qıl mütlə axırında, axırında mütlə təşəhüd olmalıdır. Çünki həmin o təşəhüd onun rukunudur, yeganə təşəhüdü. Və caizdir bu insana tək təşəhüdlə namazı qılsın. Və bu təşəhüd, yeganə təşəhüd rukun sayılır. Yəni təşəhüd bilirsiniz, ət-təhiyyətü lillahi və s-salavatü və t-tayyibətü duası. Və həmin insanə həmkinin caizdir Abu Malikdir ki, hər iki rəkənin sonunda təşəhüd edib namazdan çıxsın. Yəni, ət-təhiyyətü, Allahımma salli, Allahımma bərik, duaları və s. Yəni, təşəhüd həmin o oturuşun və duaların hamısına deyilir. Və həmin insan əlaqsız gecə namazlarında bir təşəhüdlə bir neçə rəkətlər qıla bilər. Məsələn, 8 rəkət qılır, bir dəfə təşəhüd edir. 9 rəkət qılır, bir dəfə təşəhüd edir. Aydın da caizdir bu. Hətta bəzi ulema bunu duha namazına da qiyas edir. Bir təşəhüdlə 8 qıla bilər birbaşa. Yəcuz ən yətəşəhədə fi kulli rəkətin və in kəthurat təşəhüdət və yətəşəhəd fil əxirə və ləhu ən yəqtəsir alə təşəhüdin fi əxiriyə. Eyni söz gəlir burada. Caiz ona bunu da eləmək, digər də eləmək. Yaxşı, nə caiz deyil, la yəcuzu ziyadət alə təşəhüdəyini bi hali minə salatil vəxidə. Bir namazda ikən bir neçə təşəhüd etmək ona caiz deyil. Və iki təşəhüd arasında da iki rəkətdən artıq qılmaq olmaz. Əgər cüt namazdırsa. فَإِنْ كَانَ وِتْرًا لَمْ يَجُزْ بَيْنَهُمَا أَكْثَرُ مِنْ رَكَعَ Əgər vitirdirsə, o zaman tək qılmalıdır. Tək namazı təkləşdirməlidir. Və bunu İmam Nəvavi deyir, rəhiməhullah. Və Abu Malik təsdiqləyir, deyir ki, bu məsələ düzgündür. Və sünnə bunu ispat edir. Və bu babı biz Qiyam-ı Leyl babında gətirəcək Abu Malik kitabında deyir. Gözləyin. Sonra nə bəyənilmir onun üçün? Baxma ki, İmam Nəvavi bir dənə təşəhüdlə bir neçə rəkatlı namazı caiz görməsə də Abu Malik deyir ki, və hədə qalat, səhvdir bu, xeyr. Sünnədə bunu ispat edən şey var. Və bu hədisi biz keçən dərslərdə götürdük və Qiyam-ı Leyl babında yenə gələcək. Yazıca gəlir bu hədis. Sonra Əl-əfzəlu ən tusalli rəkaətəyni rəkaətəyni Və ən əfsəl odur ki, 2-2 rəkat qılsın. Aydındır. Lə xiləfə ənəl-əfzəl ən yüsəlləmə min kulli rəkaətəyni fi nəvafili leyli və nəhar Şək yoxdur ki, və ulema arasında xilaf yoxdur ki, ən əfsəli budur. Bütün nafilələr 2-2 qılınsın, təşəhüdlə və salamla bərabər. Və qad ruviyə ani-nəbiyyə sallallahu aleyhi və səlləm ənəhu qal, salatul leyli və nəhəri məthnə məthnə. Allah Rasulü sallallahu aleyhi və səlləmdən rivayət olmuşdur ki, gecə namazları 2-2-dir. Burada kitabımızın sahibi mörtəzi açır və mörtəzənin içərisində və nəhəri, gündüz namazlarıdır, 2-2-dir, deyir. Və deyir ki, və lə yasıh. Deyir ki, bu cürə rivayət səhih deyil. Səhih olan nədir? İkinci rivayətdir. Salatü leyli məthnə məthnə. Nəhər sözü olmayan rivayət səhihdir. Gecə namazları 2-2-dir. Və idə xəşitmü subhə fəəvtir bi vahidə. Əgər sübh namazın girməsindən ehtiyat edirsinizsə, qorxursa, o zaman bir zəkatla tamamlayın. Deməli, nədir? Birinci rivayət ilə ikinci rivayət arasında fərq nədir? İkinci rivayət salatul leyli. Gündüz sözü burada gəlmir. O söz ziyadədir hədistə. Salatul leyli məthnə məthnə. Gecə namazı 2-2-2-dir. Əgər sizdən biriniz sübh namazının girməsini ehtiyat edərsə, o zaman bir rəkatla tamamlasın. Yəni, 2-2 qılır. Axırıncı bir rəkatda gör ki, sübh namazı deyəsin girəcək. Deyəsin, müəzzin qalxır əzə verməyə. Axırıncı rəkatda tamamlamır. Elə bir rəkatla da tamamlayır onu. Aydındır.
Yəni, iki-iki qılırdı o niyyətində. Axırıncı bir eləyir. İkinci hədis İmam Buxar müslim hədisidir. Hədis səhihdir. Birinci hədis isə şazdır. Niyə? Oradakı ziyadə şazdır. Axrac Əbu Davud və Tirmizi və Nəsai və İbn-i Məcə və Fətəvə İbn-i Teymiyyə də İmam İbn-i Teymiyyə rəhməhullah həmin və nəhar və günorta kəlməsinin ziyadə olmasını ispat edir və deyir ki, o kəlmə ziyadədir və şazdır. Sonra gəlir ət-tətəvvü əl-müqayyət. Deməli, biz mütləq tətəvvü götürdük, mütləq nafilə namazları, səbəbi olmayanlar, ədədi olmayanlar, məhdudiyyəti olmayanlar. İndi keçirik nə? Müqayyət, təyin olunmuş tətəvvü nafilələr. Onlar da məlumdur. Onlar da bizim fərz namazlarının sağında, solunda olan namazlardır. Ratif sünnə namazları kimi. Bu tətəvvü müqayyədə iki qismə bölək. Sünnən ratibə və sünnən qeyri ratibə. Ratib olan, yəni birləşmiş olan, fərzlərin sağına soluna birləşmiş olan ratib sünnə namazları və buna aid olmayan sünnə namazları. Bu 5 namaza birləşmiş olan sünnət namazları haqqında 2 görüş var. Ya onlar 10 rəkətdən ibarətdir, ya da ki 12. 10 rəkət İbn-i Umar'ın rivayətidir. Xəlilimdən bunu əzbərlədim hədisi. 12 rəkət də Ayşə anamızın hədisidir. Əvvəlcə İbn-i Umar'ın hədisinə baxaq. فعن ابن عمر رضي الله عنهما قال حفظت عن النبي صلى الله عليه وسلم 10 ركعات ركعتين قبل الظهر وركعتين بعدها وركعتين بعد المغرب وركعتين بعد العشاء وركعتين قبل الصلاة الصبح وهذا إمام بخاري ومسلم هذا صدر ابن عمر dedi ki Allah Resulü صلى الله عليه وسلم'den 10 rekat namaz öğrendim. Yani ratib sünnet namazları. Ve qeyd edilir hansılardır? Fikir verin. Zöhürden qabaq 2. Demir 4. Omar İbn Omar da 2'dir. Zöhrdən qabaq 2. Zöhrdən sonra 2. Məğribdən sonra 2. İşadan sonra 2. Və sübhdən qabaq 2. Fikir verdiniz. Bu hədis haradadır? İmam Buxar müslim hədisidir. Və bu İmam Şafii və Hənbəli məzhəbin alimlərin görüşünə görə tatavvu namazlar, ratib sünnə namazları cəm cümlətən 10'dur. Hənəfi məzhəbi isə ikinci hədisi götürüb, o hədis də səhihdir, elhamdülillah. Tatavvu namazları nədir? 12 rəkətdir Ayşə anamızın hədisində. Kənə-nəbiyyü sallallahu aleyhi və səlləmə lə yədə' arba'a qablə zuhur. Allah Resulü sallallahu aleyhi və səlləm zöhür namazından qabaq, yəni fərzdən qabaq 4 rəkət namazı heç bir zaman tərk etməmişdir. Bu hədis də elhamdülillah İmam Buxarın hədisidir. İmam Buxarın hədisidir. Həmçinin Ümmü Həbibə radiyallahu anha hədisində də qalət səmi'tu Rasulullah sallallahu aleyhi və səlləm yəqul mən sallə thnətəyni 10 rəkə في كل ليل يوم وليلة بني له بهن بيت في الجنة قالت أم حبيبة فما تركتهن مذ سمعتهن من رسول الله صلى الله عليه وسلم مو حبيبة الله ondan razı olsun ve bütün müminlerin analarından buyurur ki Allah Resulü sallallahu aleyhi ve sellem'den beleşti kim 12 rekat namazı koruyarsa eda ederse gündüze ve geceye düşen nesibinden gece düşen nesibi mağribden sonra 2 rekat İşədən sonra 2 rəkət, sübhdən qabaq 2 rəkət. Bu gecə nəsibidir. Gündüz nəsibidəki zöhürdən qabaq 4 rəkət. Zöhürdən sonra 2 rəkət. Hə? Kim öz nəsibinə düşən 12 rəkət gecənin və gündüzünün nəsibinə düşən 12 rəkət namazları qoruyarsa, Allah Subhanahu taala həmin o namazların qoruma səbəbi ilə ona cənnətə ev tikər. Deyir, Ümmü Həbibə deyir ki, bunu eşitdiyim gündən bir daha o namazları tərk etmədim. Bir daha o namazları tərk etmədim. Elhamdülillah bu hədis də Müslimdədir. Və Hənəfi məzhəbi nədir? Bunu tərcih edir. Bizə nə deyirik? İki xeyr arasını cəb eləsək, bu məsələdə tərcih Əbi Hənifə məzhəbini götürək. Hə? Və ahvat ən ehtiyatlı babdır budur. Niyə görə? Çünki azlıq çoxluğun içində daxil olur. 10-12 içində var. 12 rivayəti ziyadəsi səhihdir, sabitdir. Buxar, Müslim və Müslim hədisindədir. Elhamdülillah. Elə isə ratib namazları ehtiyat babından deyək ki, 12-dir. Yaxşı. Çünki ravilər burada kimdir? Birbaşa Peyğəmbər s.ə.v-in əhl-i beyti, zövcələri. Evindən rivayət gəlir. Aydındır. Ümmü Həbibə və Ayşə. Və İbn-i Umar hədisdə ümdə sayılır. Həməli məzhəbinə görə, həmçinin Şafi məzhəbində zövrdən qabaq kirəkət qılırlar. Maliki məzhəbində isə bu bab tamamilə açıqdır. Bütün namazların yanındakı sünnət yalnız iki rəkətdir. Yəni, zöhrdə iki rəkət qıllar qutardı. Əsrdə iki rəkət qıllar qutardı.
Məğribdə 2 rəkat qıllar qutardı. İşada 2 rəkat qıllar qutardı. Fəcrdə 2 rəkat qıllar qutardı. Aydındır. Bu da Malik məzhəbidir. Fayda babından sizə deyirəm. Ən ehtiyatlısıdır. Ayşə anamızı və Ümmü Həbibənin İmam Buxarı Müslimdə və Müslimdə gətirdiyi hədislər gündə 12 rəkat sünnət ratib namazları. Ratib sünnələr arasında müəkkəd olmayanlar var. Deməli, bunlar müəkkəd olanlardır. Təkidlə qılınan, tərk olunmayan, qorunması, əmr olunan nafilələrdir. Bir də var ki, onlar da ratib namazlardır. Yəni, namazların sağında, solundadır, ancaq müəkkəd deyil. Onlar da hansıdır? Əsrdən qabaq 4 rəkat. Ratibdir. Əsrin əzanından sonra qılınır. Ancaq müəkkəd deyil. Aydındır, müəkkəd deyil. Və sonra gəlir sünnətül fəcr. Fəcrin sünnəti. Təkidi haqqında şək şübhə yoxdur. Ratib namazların ən əkəd namazıdır. Ən təkidli müəkkəd namazlarındandır. O, süb namazından qabaq qılınır. Yəni, süb namazın farzına qabaq qılınır. Ayşə anamızın hədisində qalət Ləm yəkunin nəbiyyü sallallahu aleyhi ve selləmə alə şeyin minən nəvafili əşəd minhü təahudən alə rəkatəyinil fəcr. Allah Resulü sallallahu aleyhi ve selləmin ən çox ehtimam göstərdiyi və şiddətlə əda etdiyi əhd süb namazından qabaq ki, olan iki rəkətə olan əhd idi. Yəni, o namazı, iki rəkət namazı, süb namazı, iki rəkətini sünnətinə heç bir zaman tərk etməzdi. Mənasına gəlir, Axracəhül Buxari yuvul muslim hədisəkdir. Və fil laf, ləm yəkun yədəəhümə əbədən və digər rivayətində başqa lafzı ilə Ayşə anamızda nə deyir? Və onları heç bir zaman tərk etməmişdir. İkinci lafzda İmam Buxari lafzında hədis yerində gəlir. Və zəlikə ləmmə rəətü Aişətü radiyallahu anhə ənnə nəbiyyə sallallahu aleyhi ve sellem qal rəkaətəl fəcri xayru minə dünyə və mə fiyhə. Və Ayşə anamız o zaman ki Peyqəmbərimiz sallallahu aleyhi ve sellem ona belə demişdi. Ey Ayşə, fəcrin iki rəkatı, yəni süb namazından qabaqki olan fəcrin iki rəkatı dünya və dünyanın içində olanlardan xeyirlidir. Dünya və dünyanın içində olanlardan xeyirlidir. Allahu akbar, subhanallah. Axracəhül Müslim və Tirmizi. İbnül Qayyim Zəd kitabının 1-ci mücəllədinin 315-ci səhifəsində və lizələm yədəəhə yəni nəbiyyə sallallahu aleyhi ve sellem hiyə və vitru səfərən və lə hadaran. Deyir ki, bu səbəblə Allah Rasulü sallallahu aleyhi ve sellem onu, yəni vitri və süfün iki rəkatını, sünnətini heç bir zaman tərk etməmişdi, hətta səfərdə. Və kənə fi səfəri yuvazibu alə sünnətil fəcri vəl vitri əşəddü min cəmi' nəvafil. Deyir, bütün nafilələrdən də üstün əhəmiyyət verərdi məhz nəyə? Fəcrin və vitrin bu namazlarına səfərdə ikən Allah Rasulü sallallahu aleyhi ve sellem bunları diqqət edərdi. Onlar heç bir zaman tərk etməsində macal qoymazdı. وَلَمْ يُنْقَلَ عَنْهُ فِي السَّفَرِ أَنَّهُ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ سَنَةَ الرَّابِعَةَ غَيْرُهُمَا وَإِلَيْكَ Və deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellemdən bu sünnətin salla sünnətən ratibətən ghayrahuma və Allah Resulü sallallahu aleyhi ve sellemdən وَلَمْ يُنْقَلَ عَنْهُ فِي السَّفَرِ أَنَّهُ صَلَّى yani sallallahu aleyhi ve sellem salla sünnətən ratibətən ghayrahuma və Allah Resulü sallallahu aleyhi ve sellemdən nəql olmamışdı. Yalnız belə nəql olmuşdu ki, o səfərdə ikən qoruduğu ratib sünnələrdən yalnız süpün iki sünnətini və vitri qormuşdu. Qalan sünnətləri nədir? Səfərdə ikən nafilələrlə əvəz etmək o sünnətə daha uyğundur. Hətta biz, qardaşlar, səfərdə olanda vitri və süpün sünnətini heç bir zaman tərk eləmirik və bu əkəd sünnətdir. Yəni, sünnətlərin ən əkəd olandır. Təxfifəhümə, bu namazların xəfifcəsə qılınması məsələsi. Yəni, çox qısa, az bir müddətə qılması. Yüsənnü təxfifu rəkaətəl fəcr. Fəcrin iki rəkat sünnətinin çox qısa və tez qılınması sünnətdir. Vaciblə qarışmamaq şərti ilə və vacib başlamamışdan qabaq olmalıdır. Fəən İbn-i Umarə qal, əxbaratni hafsatu. Ən Rasulullah sallallahu aleyhi ve sellem kan izə utəkəfə l-müəzzinə lissubhi və bədə subhə sallar kəutəyni xafifətəyni qəblə ən tüqaməs salah. İbn-i Umar Hafsatan belə rivayət edir. Hafsa buyurur ki, Allah Rasulü sallallahu aleyhi ve sellem müəzzin iqamə verməyə hazırlaşmaq istəyəndə Allah Rasulü sallallahu aleyhi ve sellem ondan qabaq qalxıb iki rəkət xəfifcəsində çox tez bir şəkildə İki rəkət sünnət namazı qılardı. Burada fayda nədir? Namazın xəfif və tez qılınması haqqında hədis Buxarı hədisidir.
Ayşə anamızın hədisi lap təəccüblü hədisdir. An Ayşədə kənə Nəbi sallallahu əleyhi və səlləm yusalli rəkətəyni xəfifətəyni beynən nidai vəl iqaməti min salatı subuh. Allah Resulü sallallahu aleyhi ve sellem ezan ile iqamə arasında sübh namazında, yani sübh namazının fərzinə qabaq, ezan ile iqamə arasında qalxıb sürətlə xəfif bir namaz qılardı, iki rəkat. Ən təcrübəli hədisi də bu hədisdir. Və anha qalet kənə Nəbi sallallahu aleyhi ve sellem yuxaffafu rəkətəyni lətəyni qabla salat subhi həttə ənni ilə əqul. Hər qara bi umul kitab. Ayşə anamız deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem sübh namazının fərzindən qabaq iki rəkat namazı o qədər sürətlə xəfifcəsinə, yəni qısa qılardı ki, hətta təəccüblənir ki, görəsən Fatiha surəsini oxudu mu namazda? Hətta təəccüblənir ki, görəsən Fatiha surəsini oxudu mu namazda? Qardaşlar, bu məsələdə aydınlıq gətirək. Hədis səhih, elhamdülillah, İmam Buxari müslim hədisidir. Düşünmək ki, Allah Resulü sallallahu aleyhi ve sellem həddini artıq tez oxuması xuşusuzdur və yaxud da ki, kəlmələri itirir, xəşil edir bəziləri kimi və yaxud da o qədər sürətlə oxuyur ki, artıq nə oxuduğunu bilmir və lafzları, kəlmələri ihanət edir. Xeyr, Ayşə anamızın bu şəkildə bizə çatdırması Allah Resulü sallallahu aleyhi ve sellemin bu namazının onun digər namazlarına müqayisədədir. Çünki Allah Resulü sallallahu aleyhi ve sellemin Fatihəsi namazda o qədər uzun, aydındır, o qədər asta idi ki, bu, onun nisbətində sanki Fatiha surəsi oxunmamaq misalına bərabərdir. Aydındır. Buna da dəlil digər hədisimizdir. Deyir ki, qiraəti haqqında uzunluğu və gözəlliyindən heç soruşmağa dəyməz. Hədis, aydındır. Sanki Bahar görür ki, elə olmadı. Sanki oxumadı. Yəni, doğrudan da oxumadı mı? Çünki adətən oxuyardı. Elhamdülillahi Rabbil aləmin. Ar-Rahmanir-Rahim. Maliki yevmiddin. Hətta fasilələr vardı Fatihəsində. Hər ayətin arasında. Aydındır. Bu hədis dedi ki, elhamdülillah, İmam Buxari müslimin hədisi hədis səhihdir. Yaxşı. Fatihədən sonra bu iki rəkatlıq sünnət namazında, sübhün iki rəkatlıq sünnət namazında Allah Resulü sallallahu aleyhi ve sellem nə oxuyardı? Abu Hüreyrə deyir ki, bunu oxuyardı. Qul ya eyyuhəl kafirun. Birinci rəkatında. Qul huvallahu ahad ikinci rəkatında. Hədis İmam Müslimindir. Hədisi bizə kim çatdırıb? Əbu Hüreyra. İbni Ambassa deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellemi dinlədim və bunu okudu sübhün sünnətində. Qulu əmənnə billahi və mə unzilə ileynə və mə unzilə ilə İbrahimə və İsmailə və İshaqə və Yaqubə və Əsbatı və mə utiyə Musə və İsə və mə utiyə nəbiyyunə min Rabbihim lə nüferriqu beynə əhədin minhum və nəhnü ləhum muslimun. Yəni, Əl-Baqara surəsinin 136-cı ayətini oxuyardı sübh namazının sünnətinin iki rəkatında, digər rəkatında da Tealu ila kelimetin sawa'in baynana wa baynakum. Bu ayet de böyle değil. Kul ya ehlel kitab tealu ila kelimetin sawa'in baynana wa baynakum alla na'budu illa Allah wa la nushrika bihi shay'a wa la yattakhidha ba'duna ba'dan arbaban min dunillah. Fa in tawalla faqulu ishhadu bi anna muslimun. Ayet de böyle değil. Yani sanki bir ayet okuyardı ve iki ayetin ikisi de gördüğünüz kimi uzundur. Yani İbn Abbas'ın rivayetine göre Allah Resulü sallallahu aleyhi ve sellem'den böyle dinledi. Sübh namazının sünnetinin ilk rekatında El-Bakara suresinin 136. ikinci rekatında Ali İmran suresinin 64. ayetlerini okudu. Ve bu hadis İmam Müslim hadisidir. Hadis sahihdir. Hemşe Nesai. İbn Abbas'ın diğer rivayetinde deyir ki, bəli, bəzən başqa ayətlərlə əvəz edərdi. Misal üçün, bu ayətlərlə oxuduğunu görmüşəm, İbn Abbas deyir. فَلَمَّا أَحَسَّ عِيسَ مِنْهُمُ الْكُفْرَ قَالَ مَنْ أَنْصَارِي إِلَى اللَّهِ قَالَ الْحَوَارِيُّونَ نَحْنُ أَنْصَارُ اللَّهِ آمَنَّا بِاللَّهِ وَاشْهَدِ بِأَنَّا مُسْلِمُونَ Bu da ki, Əli İmran Suresinin 52. ayətidir. Əbu Malik xitaman bu məsələyə deyir ki, ən yaxşı odur ki, sünnətə müvafiq olmaq üçün sübh namazın sünnətində bir dəfə quli əyyuhəl kafirun ixlas oxuyaq. Bir dəfə qulu əmənnə billahi və quli əhləl kitabi tealu ilə kəlmətin. Və bir dəfə də oxuyaq nəyi? Fələmmə əhəssə İsa minhumul kufra hətta Peyğəmbər sallallahu aleyhi səlləmin elədiyi şəkildə sünnəti əda edək, yəni onun oxuduğu surələrlə də oxuyaq və bu əfsəl əməldir və bu daha gözəldir və
və başqa ayətlərlə də əvəz etmək caizdir. İstədiyin surəni oxuya bilərsən. Vallahu a'la və a'lam və'l-ilmu indallah və sallallahu alə nəbiyyinə Muhammedin və alə